Sentyabrın 1-də keçiriləcək növbədənkənar parlament seçkilərində daha bir jurnalist iştirak edəcək. Reportyor info saytının baş redaktoru Arifə Əliyeva namizədliyini 49 saylı Abşeron 2-ci seçki dairəsindən verəcək. Bu barədə Arifə Əliyeva özü məlumat verib. Ümid partiyasının siyasından seçkilərə qatılmışam. Artıq müvafiq prosedurların həyata keçirilməsinə başlanılıb. Sənədlər toplanır yaxın günlərdə. İmza toplama kampaniyasına başlanılacaq. Arifə Əliyeva birinci təhsilini Azərbaycan Dillər Universitetində filologiya üzrə alıb. Hazırda Azərbaycan Dövlət İqtisadi Universitetində Dövlət və Bələdiyyə İdarəetməsi Fakültəsində ikinci təhsilini alır. Qeyd edək ki, 49 saylı Abşeron 2-ci seçki dairəsində yapın namizədi Faiq Xudiyevdir.